Salam, yad planetlilər və həm planetlilər. Necəsiz? Bugün ayın 21-idir, martın 21-i. 15:38-də mən səs yazıram sizə. Planşetdən yazıram, planşetimin ekranı işləyir nəsə. Allah elə elədi ki, o işlədi. Bir müqəddəs adamın dolayı yolla əli mənim planşetimə dəydi. Mən elə bilirəm ona görə işləyir. Məncə bu reallığın özüdür. Deməli, mən niyə səs yaza bilirəm? Özü də bu dəqiqə yaza bilirəm. Bu dəqiqə yanımda heç bir adam yoxdur. Aşağıdan toyuq, qoyun səsləri gələ bilər, amma yanımdan heç olmasa insan səsi gəlmir. Ona görə səs yazmaqda özümü azad hiss edirəm. Belə, ona görə səs yazmaq üçün uyğun vaxt bu vaxtdır. Mən də bunda yazdım da, nə edə bilərəm. İnşallah səsim bölünməz, çox olacaq. Novruz bayramıdır. Hamımızın bayramı mübarək. İnşallah Novruz sizə xoş təsir bağışlasın. Necə ki, mənə bağışlayır azca. Mən indi bu səsdə nələrdən danışmalıyam, nə etməliyəm, hansı problemlərə toxunmalıyam. İnanırsınızmı, o qədər vaxtı səs yazmıram və o qədər vaxtı hər şey üst-üstə düşüb ki, o qədər danışmağa şey var ki, nə danışıb, nə danışmayacağımı bilmirəm. Bu dəqiqə elə bilirəm ki, belə ən necə deyirlər, kultural önəmə malik dünyada insan mənəm. Hamı məni dinləməlidir. Söhbət səs biraz qarışıq ola bilər. Dinləyənlərdən üzr istəyirəm. Həm də onların bu səsi həqiqətən dinləmələrini xahiş edirəm. Nəsə mən kanalın məqsədlərindən birindən çıxmış oluram. Bu məni biraz incidir. Amma düşünmürəm ki, insan həyatda heç vaxt necə deyirlər, incimədən yaşamalıdır. Arada bir incimək də lazımdır, arada bir problem hiss eləmək də lazımdır, arada bir naxoş hiss eləmək də lazımdır. Hətta bu bir necə deyirlər, bir növ impulsdur, nəyəsə doğru. Deməli, bunlar hər şey bir tərəfə, hər şeyi bir kənara qoyaq. Biz yavaş-yavaş başlayaq danışmağa, oradan buradan. Birisi Kamrana sözüm var idi, Kamranla danışmaq istəyirdim. Biraz Kamranla danışım. Deməli, Kamrana əslində bir ayrı video çəkəcəm. Bilmirəm haçan çəkəcəm, amma çəkəcəm. Biraz ürək sözlərimi boşaldım orada. Nəsə Kamran elə oldu ki, mənə görə bir pis hadisə yaşadı. Mən o hadisədən və Kamranın onu necə deyim, idarə etməyindən danışım. Həqiqətən mənə hiss elətdirmədi bu hadisəni mənə görə yaşadığını. Bu mənə xoş oldu. Söz məsələsində mən həmin gün biraz onlarla çox rəftar elədim, çox gəzdim, o tarafa çox getdim. İnan o gəzişmə boyunca da hiss eləmədim ki, orası mən haqqımda pis düşünür. Və istəyir ki, bu adama görə mən başıma belə bir oyun gəldi. Allah ondan razı olsun. Var olsun. Bir də sağ olsun. Belə. Bir də kanalımın alovlu izləyicilərindən biri də ona təşəkkür edirəm. Kanalımı izlədiyi üçün. Bu təşəkkürlər zadlar hamısı məni purpose-dan uzaqlaşdırır, amma cəhənnəmək. Cəhənnəmək ki, nə qədər maraqlı sözdür. Deməli, bu belə. Bu Kamran. Kamran olsa bir video çəkəcək, ona görə çox da ağını çıxartmaq lazımdır bu səs daxilində. Bu səs kifayət qədər kompleksdir onsuz da. Deməli, bu səsdə bir də bir şeydən danışmaq istəyirəm. Unikallıq prinsiplərindən danışmaq istəyirəm. Əslində, unikallıq prinsiplərinə çox da toxunmaq istəməzdim. Amma siz vəbşi materiyanın bir forması kimi özünüzü nə qədər uzaqlaşdırsanız ətraf mühitdən, özünüzə o qədər daxildən baxmaq şansınız olur. Millətdə o qədər yaxşı xaricdən izləmə şansınız olur. Bu ikinci hissə, yəni milləti xaricdən yaxşı izləmə hissəsi bəlkə də dünya tarixində sənətşünaslığın, sənətin qabağında qalmış ən böyük problemdir. Həqiqətən də başqa insan necədir? Həqiqətən də Hüseyn kimdir? Həqiqətən Kamran kimdir? Həqiqətən Firidun kimdir? Bu adamlar nədirlər? Bunların ürəklərində nə yatıb? Bunlarda şir ürəyi var, yoxsa bəbir ürəyi? Bilirsizmi? Bu ikinci hissə, yəni xaricdən görsənən insanların daxilini müşahidə etməyə olan o meyil və onun imkansızlığı ümumi şəkildə rejissorluğun, ümumi şəkildə hekayə yazıcılığının, ümumi şəkildə mən düşünürəm ki, hətta rəsm incəsənətin bu ən böyük problemidir. İncəsənət artdı da. Niyə belə oldu? Nəysə, ən böyük problemidir. Və mən o ikinci hissədə özümü biraz necə deyirlər?
yaxşı, yetərli sayıram. Mən yaxşı bir müşahidəçi olduğumu düşünürəm. E, Ola bilər kəskin, ola bilər çox deskriptiv, ola bilər əli maşalı, ola bilər həqiqətən də ağır döngələri olan bir müşahidə aparan insanam, amma yaxşı müşahidəçiyəm. Mən qabağımdakını yaxşı təsvir edirəm həqiqətən də. Və ona görə bu ikinci hissəni də özümə şamil edə bilirəm. Həm bir yaxşı müşahidəçiyəm, həm də bir insan kimi özümü, daxilimi yaxşı bilirəm. Deməli, bunları bilən bir adam kimi biraz unikal vəziyyətdən danışmaq istəyirəm, öz unikallığımdan. Bu biraz özünü tərif kimi sayıla bilər. Unikal olmaq heç də yaxşı bir şey deyil. Hətta problematik, sizi dəhşət problemli vəziyyətə gətirəcək bir şeydir. Necə ki, mən problemlər içində üzrəm. Deməli, bir hal kimi bu kanalı dinləyən adamlara bir tövsiyə kimi bunu saxlamaq istəyirəm. Əslində bu səsin bu hissəsini. Xahiş olunur, yaşadığınız ömür boyunca öz olduğunuz yerdən iyrənməyin. Öz olduğunuz yeri qucaqlamağa, ona uyğunlaşmağa çalışın. Həqiqətən də siz olun, nə olursa olsun olduğunuz yer kimi özünüzü aparın. Siz o qədər böyük adam deyilsiniz ki, olduğunuz yeri dəyişəsiniz və o böyüklük sizdə olmadığı üçün məcburi şəkildə praqmatist bir yanaşmaqla deməlisiniz ki, mən bu qədər böyük bir adam olmadığım üçün bu sistemə uyğun düşməliyəm. Əslində bu dediyim söz bəlkə də mənim həyat fəlsəfəmin tam belə orta nöqtəsindən bir dənə böyük bloku çıxardıb o tərəfə tullayır və məni demək olar qoyundan fərqsiz eləyir. Ola bilər. Mən bu dəqiqə buna razıyam. Bu dəqiqə razıyam, həmişə yox. Deməli, vəziyyət nə qədər bu yerdə olsa da, mən məni dinləyən, özü də məndən yaşı kiçik olan adamlara, indi mən bu səsə haçansa bir adam qulaq asacaq yox, birbaşa tövsiyə edirəm ki, xahiş olunur özünüzü puç eləməyin. Siz hələ biraz da ağıllısınızsa, hələ biraz da qabağasınızsa, hələ biraz da düşüncəniz dərindirsə, məhv olacaqsınız. Bu açıqdır. Necə ki məhv oluram, necə ki məhv olurlar, necə ki məhv olacaqlar. Ailəviz varlı deyilsə, arxaya nəsə buraxmırsa, heç də qəhrəmanlıq oyunu eləməyə çalışmayın. Həyat qəhrəmanların deyil. Mən bunu rahatlıqla deyə bilirəm. 20 yaşıma gəlmişəm, kifayət qədər şey yaşamışam və bunu sizə əminliklə bildirə bilirəm ki, həyat qəhrəmanların deyil. Həyat ağıllı adamlarındır və o ağıllı adamlar da o ağıllını ağıllı şəkildə istifadə eləyəndə iş alınır. Yoxsa oturub o ağıllarını qəhrəmanlıq üçün istifadə etməyə çalışanda heç nə alınmır. Ona görə xahiş olunur, qəhrəmanlıq eləməyə çalışmayın. Qoy başqaları eləsin onu. Ağlınızı başınıza yığın, əlinizdəki şansı dəyərləndirməyə çalışın. Özünüzü heç vaxt elə bir vəziyyətə gətirməyin ki, ətrafınızdan qat-qat üstün olasınız. Özünüzü həmişə ətrafınızdan balanslaşdırın. Elə bir mühitə düşməyin ki, çox fərqli olasınız. Mühit sizi sonra yeyib bitirər. Bu da açıqdır. Təkləşməyə çalışırsa təkləşin, gedin izolasiyaya girin, uzun bir həyat elə sürün. Amma ucu başlamışsa bu həyata bitər bir cür müəyyən insanlarla qədəm qoymusunuzsa, o qədəm qoyduğunuz adamları yarıda saxlamaq, onların belini qırmaq, onlara biraz da ağır yük olmaq hər hal şərəfin yox, şərəfsizliyin səsidir. Belə şeyləri sizə tövsiyə edə bilərəm. Bunu bu materialın bu formasını görmüş kimi danışıram. Həqiqətən də görmüşəm. Kimi deyir artıq. Belə. Bunları deyə bilərəm sadəcə. Qətiyyən fərqli olmağa çalışmayın. Onsuz da ağıllısınız, böyük ehtimal fərqlisiniz. Sadəcə elə eləyin ki, belə də sizin kimi dırnaq daxilində fərqli adamlarla bir yerdə olasınız. Yoxsa fərqsiz adamlarla fərqli kimi olmağa çalışmaq hardasa ölümdür. Ona çalışmayın. Yəni ona çalışmayın. Belə. Elə şey yoxlanmır həyatımızda. Bu mənim bir özümə, daha doğrusu keçmişdəki özümə və gələcəkdəki özüm kimilərə buraxdığım mesajdır. İnşallah mənə qulaq asarlar özüm kimilər. Onlardan bundan başqa nəsə arzu eləməli deyiləm mən. Belə. Mən bundan artıq nə deyə bilərəm sizə bu barədə heç bir şey. Bundan başqa sizə biraz reallıq və idealizm haqqında danışmalıyam hər hal.
Amma hər şeyi bir kənara qoyub birincisi ağır şəkildə necə insan olar. Bilirsiniz bir kino var, bilmirəm baxmısınız ya yox. Babamızın babasının babası. Orada bir belə məşhur sitat quote var. Deyir, böyük əzizim, böyük. Mən də biraz desəm videonun başına da bunu yazacağam. O böyük əzizim, böyükdəki o feil həqiqətən məndə vücud deyəsən çoxdan baş verir. Mən həqiqətən çox böyümüşəm. Nəsə son vaxtlar ailəmlə, atamla, anamla, bibimlə, qardaşımla danışanda da deyirlər ki, "Amin, sən dəhşət ciddiləşmirsən. Sən inanılmaz kətum şəkildə hər şeyi yanaşırsan. Çox sərtsən, çox belə necə deyirlər, ingiliscə demişəm, pungent. Belə qatısan, çox tündsən, hər şeyi ciddiyə alırsan, indi bilirsən hər şey ciddi olmalıdır." Bilmirəm, bəlkə də o söz həqiqətən məndə o cür gedib, o necə deyirlər, bu kod həqiqətən özünü məndə büruzə verib. Mən artıq həqiqətən də böyümüşəm, ona görə demişəm. Böyümüşəm əzizim, böyümüşəm. Belə. Deməli, nəsə bilmirəm nə olub həqiqətən, amma son vaxtlar cəmiyyət içində olanda, hətta Hüseynlə indi çox vaxt fərqli yazışmıram, amma yazışanda belə bir Hüseyn bir zarafatlayanda, deyirəm ora bax, Hüseyn başı xarabdır. Hələ uşaqdır. Deməli, özüm də zarafatladığım olur. Amma nəsə daha şey olmuşam, elə bilirəm, belə bilmirəm. Bəlkə də səhv düşünürəm, bəlkə də doğru düşünürəm. Bu sadəcə müşahidədə, bir report kimidir. Amma report tipli olan bu şeydə belə əminlə deyə bilərəm ki, həqiqətən məndə biraz kəskinlik və ciddiyyət yaranıb. Hətta virusologiya müəllimim mən bir slayd göstərdim. Orada dedi ki, "Amin, sən çox ciddi izah edirsən hər şeyi. Elə bilirsən sənin yəni həyat amalın budur." Bilmirəm, bəlkə də insan həqiqətən də problemlərinə 4 yox, 16 dənə əlinin bir yerdə yapışanda belə olur. Amma həqiqətən də məncə mən o vəziyyətdəyəm ki, ciddiləşməliyəm. Ciddiləşmək əxlaqlı bir şeydir. Hər an siz pis vəziyyətdə özünüzü hiss edirsinizsə, ciddi deyilsinizsə, siz hətta başdan xarabsınızsa, patologiya göstərirsinizsə belə siz hətta patologiyanı nümayiş elətdirirsiniz ki, bu yaxşı bir şeydir. Yəni patologiya reklamı gedir sizdə. Mən özümü biraz oradan uzaqlaşmış kimi qəbul edirəm. Bu böyük əzizin böyük hissəsində bunu deyə bilərəm. Belə, ola bilər böyümüşəm, ola bilər nə bilim qocamışam, ola bilər yaşlaşmışam, ola bilər sabah düşüb öləcəyəm. Amma nə edəcəyəm, nə etməyəcəyəm bilmirəm. Tövsiyə kimi ətrafımdakı adamlara tövsiyə eləmək istəyirəm. Bu səsə qulaq asan adamlara spesifik şəkildə tövsiyə eləmək istəyirəm ki, xahiş olunur, reallıqla biraz daha ciddi rəftar eləyəsiniz. Mən onun ciddi rəftar nəticəsində yaxşıya doğru gedəcəyini düşünürəm. Mən özümün ikinci kursda olan vəziyyətim yadıma gəlir. Mən ikinci kursda olanda belə çox, mən həyatımın ən yaxşı dövrlərindən biri sayıla bilər ikinci kurs. Xaricdən baxan adam üçün. Amma daxilində olan bir adam kimi bilirəm ki, mən ikinci kursda belə nə əziyyətlər çəkmişəm, nə vəziyyətə düşmüşəm. Və o ikinci kursda hər şeyin yolunda olduğu, hər şeyin yaxşı olduğu, necə deyə bilərlər, bir Azərbaycan gənc oğlanına gedin soruşun ki, həyatda nə istəyərsən, sən həyatda nə olsun? Mənim ikinci kursda o istəyə biləcəyim hər şey vardı ətrafımda, belə deyim daha idi. Və mənim o vəziyyətim belə yadıma düşür və orada belə nə qədər kəskin, kətum, belə qapqara bir şəkildə həyata düşünürdüm ki, bu belə olmalıdır, belə eləsinlər, belə iki dənə kubuku belə yan-yana qoyun kimi baxırdım. Və indi çətin vəziyyətdə olduğum bu dövrdə bu hal vəhşi kəskinləşib. Ümumi şəkildə inanılmaz bir kəskinlik özümdə hiss edirəm. Biri bir şey səhv edəndə istəyirəm onun əlindən tutum, bir dənə şillə vurum ona, deyim, öl, bunu elə eləmə, biraz da belə elə. Ona tövsiyə kimi də bunu vermək istəmirəm. Sanki elə bilirəm, onun işi odur, onu onsuz da elə eləməli idi. İndi elə eləmir, Allah ona lənət eləsin. Niyə elə eləmir? Belə. Bu bir hal kimi məncə ümumi şəkildə mənim ətrafımda müşahidə olunması şeylərdən birini, sadəcə bilmirəm, bunu müşahidə eləməliyəm, eləyirəm ya yox. Deyəsən eləyirəm. Amma tövsiyə edirəm. Xahiş olunur, işinizə ciddi yanaşın. İşiniz siz eləyən şeydir. Siz vəbşi kimsiniz ki? İşinizdən ibarətsiniz də. Xahiş olunur, işinizi düzgün görün. Belə. Bundan əlavə biraz da gənc adamların gənc və xəstə duyğularından danışmaq istəyirəm. Gənc adam həqiqətən başdan xarab adamdır. Həqiqətən başı işləmir həmin adamların.
Bəzi adamlar olur, həyatda problemləri olmur və özlərinə istər-istəməz problem yaratmağa çalışırlar bu adamlar. Yəni bilmirlər. Həyat normal gedir, hər şey yolundadır. Yanlarında biri var, onları istəyir həmcinsi olsun, istəyir qarşı cinsi olsun. Ya dostu var, ya sevgilisi var, ya elə qarşı cins onun dostudur. Hər şey ola bilər. Həyat rəngarəngdir. Və bu rəngarənglikdə onlara həqiqətən də lazım olan rənglər düşüb. Rəngbərəng və göpgözəl bir həyatları var. Onu istə göt gününə qoysunlar. Bilmirlər nə pis deyəsinlər özlərinə ki, birini həyatlarında necə deyirlər, düşmənləşdirirlər əməlli. Bunu son vaxtlar çox müşahidə edirəm vəbşi. Və deyirlər ki, bilirsən nə var? Kres üstünə kres. Bu adam dünyanın ən biədəb adamıdır. Və mənim həyatımı bu pox gününə qoyur. Mən buna görə yaşaya bilmirəm. Belə, mən gənc adamların bu xəstə patoloji düşüncəsinə sadəcə bir dərman olmaq üçün burada bunu deyə bilərəm ki, indi mən belə adam mən dinləməyəcəm. Məni belə adam dinləyirsə xahiş edirəm dinləməsin. Abunədirsə abunə olmasın. Videoya qulaq assa dislike atsın. Həmin adama uyğun hərəkətlər bulardır. Deməli, həmin adam bilmirəm məni eşidirsən ya yox. İnsan bəzən problemlər yaşayır. Bu problemlərin bəziləri insanın özündən asılı olur, bəziləri insanın özündən asılı olmur. Özündən asılı olan, sənin özündən asılı olan problemlər həll oluna bilən problemlərdir sənin özün tərəfindən və sən onları həll eləmədən başqalarını suçluyursansa, sən əməlli bir qoyunsan. Əməlli bir qoyunsan. Bunu nə bu tərəfə aparacam, nə o tərəfə. Elə burada qalsın. Qaldı sənin özündən asılı olmadan gedən problemlər olur həyatda. Sənin özün onlara heç bir həll yolu tapa bilməz, səndən asılı döyür, tamamilə başqa-başqa faktorlar üstə gəlir və sən o vəziyyətə düşürsən. Bax, bu problemlər, bunlardan şikayət olunması problemlərdir. Bunlar da bir yerə qədər şikayət oluna bilər. Bir yerə qədər, bağışlayın, bir yerə qədər deyərsən ki, banamın rəngi niyə qaradır? Niyə bu banam sarı döyür? Niyə bu banam bugündədir? Amma bir yerdən sonra həqiqətən də ya o banamı oradan itirmirsənsə, ya o banamı orada sarılaşdırmırsansa, patologiya yenə səndə müşahidə olunur. Sən bitəhər bir şey çarə tapmalısan. O əlvi qoyduğun yerdə bir gül bitməlidir, bir yaxşılıq olmalıdır, bir xeyir gəlməlidir. Bu olmalıdır. Bu olmursa sən həqiqətən də problemlisən. Və o gənc adamlara demək istədiyim şey budur ki, həqiqətən həyatınızda birini belə villain vəziyyətinə gətirməyin, birini düşmənləşdirməyin. Heç kim düşmən deyil, heç kim saf pis deyil. Biraz gedin kitab oxuyun, biraz ədəbiyyatla məşğul olun, biraz kinoya baxın, biraz gözünüzü iki açın. Həyat təkcə o sizin dar çərçivəmizdən ibarət deyil. Həyatda rəngarəngliyi var, həyatda pis də var, yaxşı da var və onların hər biri, hər ikisi müəyyən bir insanda müşahidə oluna bilər. Bir insan həm də pis, həm də yaxşı ola bilər və o heç də villain deyil, o heç də tam pis hisslərlə yanaşmır, heç də tam yaxşı hisslərlə də yanaşmır. Mən şəxsən heç kimə dünyada tam yaxşı hisslərlə yanaşa bilmərəm. Arada bir ürəyimdə pis hiss olur adama qarşı. Deyirəm, ora bax xəstədir ki bu. Bu olmalıdır da. Olmalıdır, bu da olmalı. Bayaqlar Hüseynin adını çəkdim. Hüseyn mənim canım ciyərimdir. Mən Hüseynə məsələn o bayaq dediyim hissi bəsləmişəm. Demək bu pis hissdir. Mən demək Hüseynə pis. O 200 sən tapam mən Hüseyn qədər dəyər verdim həyatda mən Hüseynə fərq var. Heç lazım da deyil saymayam mənə. Sizə bilmirəm. Belə. İndi vəziyyət ya bu tərəflidir, ya o tərəflidir. Siz birinə nə qədər dəyər verirsiniz, nə qədər dəyər vermirsiniz. Bu verdiyiniz dəyər nə qədər özünü doğrultur, nə qədər özünü doğrultmur. Bunları bilmirəm. Amma onu demək istəyirəm ki, həyatda heç kim saf yaxşı və saf pis deyil. Saf yaxşı və saf pislər üçün gəzən adamların yeri dünya deyil. Onlar platonik dünyada yaşayırlar sözün əsl mənasında. Və platonik dünya da idealizə dünyadır. İdealizə dünyanı da burada müşahidə etmək hər hal imkansızdır. Bilmək istəyirsə, hətta idealist fəlsəfənin getdiyi yön də bu deyil artıq. İdealist fəlsəfə demir, ideya reallıqdan daha realdır. İdealist fəlsəfə tam başqa şeylərlə məşğul olur. İdealist fəlsəfənin bu dəqiqə işi ideyanın reallıq üstündəki proyeksiyasıdır. Belə şeylər, nəysə. JJ infakt vurur. İnfarkt vurmuyor. Bir nəsə deyəsən trigeminal sinirinin birində şey baş verib, nədir siz onun adını deyin, infeksiya baş verib ya da inflamasiya baş verib. Yəni inflamasiya baş versə onsuz infeksiya baş verib. Ona görə onun üzünün bir tərəfi problemlidir. JJ sən mənim canımsan, səni o qədər istəyirəm dünyalar qədər. Öpürəm səni. Belə. İnşallah yaxşı olar. Tək dağılır, tək dağıldı, tək dağılacaq.
Tekdən çıxmaq istəyirdim. Elə oldu ki, tek dağıldı. Gözlərimdən müqəddəs oldu. Bunu da deyim aydı burada. Bu da bir səsim bir şey olsun. Biraz heç kimə yox, Firidinə görə pis hiss edirəm. Firidin tekin onurğasıdır. Mən Firidinsiz tek düşünə bilmirəm. Firidinsiz tek belə də nə bilim, susuz bozbaşa oxşayır. Adam başa düşmür necə şeydir. Belə, yəni başa düşmürəm həqiqətən. Düşünəndə mən təsəvvür etmirəm ki, Firidinsiz tek nəyə oxşayacaq? Firidin əvəzində başqa biri oturacaq orada. Özü də elə fikirləşəm, orada qız olacaq. Az kiri buradan, rahat ol. Deməli belə. Sonra nə deməliyəm mən sizə? Mənim oxumalarım necə gedir, nə oxuyuram, nə eləmirəm. Valla mən deyirəm də, həyatımın ən produktiv dövrlərindən birini keçirdirəm. Belə gəlir mənə. Mən çox şey öyrənirəm və heç nə də yadımdan çıxmır. Çox ləzzət edir mənə bu öyrənmə dövrü. Kaş həyatımda hər şey o qədər yaxşı gedəydi. Belə. Bir də son vaxtlar dost qrupundan danışım biraz. Dəhşət bir düşmənləşmə, dəhşət bir uzaqlaşma, dəhşət bir izolyasiya vəziyyətindəyəm. Və dəhşət drastik dəyişikliklər var. Belə ki, mən əvvəl yaxın olduğum, hardasa söhbət etdiyim, gündə salam verdiyim adamlara dahi salam vermirəm. Məsələn, Firidunla əvvəl o qədər yaxın deyirdim, indi dəhşət yaxınam. Firidun demək mənə yanına ayrılmır. Hətta mən elə bilirəm, Firidun mənə bunu bilə-bilə köməklik kimi göstərir, başa düşür vəziyyətim yaxşıdır, ya da nə bilim necədir, bilmirəm artıq onu. Elə düşünürəm ki, bəlkə də nəsə bunu bölüşməyim doğrudur, amma elə bilirəm ki, nəsə onun ya öz fikridir, ya biri ona deyib belə elə bilmirəm, deyənə də, eləyənə də canım qurban. Deməli, çox sağ olsunlar, mənə dəstək çox olurlar son vaxtlar uşaqlar. Özdə bəzi spesifik uşaqlar, məsələn Fariz, məsələn Firidun, belə Allah onlardan razı olsun. Həqiqətən mənə başqa cür yanaşırlar. Bundan əlavə Farizlə bir yerdə qalırdım. Farizlə də bir yerdə qalmayacağam, qala bilmirəm. Qala bilməməyin səbəbini burada deməyim doğru deyil. Hə, Fariz. Amma qala bilmirəm də bir yerdə. Mən Farizi çox istəyirəm. Farizi niyə çox istəyirəm mən? Fariz belə gəlir ki, mənim əmək fəaliyyətimin bir hissəsini təşkil edir. Mən elə bilirəm Fariz üstə çox əməyim olub. Bunu biraz açım sizə. Deməli, mənim əməyimin çox olduğu adamlar həddindən artıq çox dəqiq bu həyatda. Mən bu yaşıma qədər həqiqətən ancaq xatirə bölüşə-bölüşə gəlmişəm. Mənim həyatım xatirələrlə doludur. Elə onların biri də Hüseyndir. Niyə Hüseynlə Fariz arasında bir kontrast qurmalıyam, ona görə belə deyirəm. Deməli, Hüseynin əminəm ki, həyatında mənim təsirim çox böyükdür. Özündən də soruşsa, hər halda bunu deyər, etiraf edər ki, yəni belə-belədir. Sizcə bu etirafa şamil bir şey deyil. Bu sadəcə insanın bir ifadə formasıdır ki, həqiqətən də bu adam mənim həyatımda böyük bir hissəni tutur. Mənim üçün elədir, Hüseyn mənim həyatımda böyük hissəni tutur. Amma mən əminəm ki, Hüseyndə də belədir. İndi bunu tərəziyə qoymaq lazım deyil ki. Sadəcə Farizdə biraz fərqli odur ki, Fariz həqiqətən Hüseyndən fərqli olaraq çox təmiz, pür, pak bir adamdır. Ən azından adam idi, mən tanış olanda. Mən biraz problemlərimi, dərdlərimi ona başqa cür bölüşərdim. Onu hiss edirəm ki, yadımdadır. Arada bir danışanda o üzündəki o hissləri oxuya bilirəm. Və sağ olsun mənə o heç eləməzdi. Nəysə, belə bu tam sirrimi bölüşəmirəm, amma mən bilirəm ki, Fariz nəsə mənə qarşı başqa cür hiss bəsləyir. Mən də həmişəki də ona qarşı başqa cür hisslər bəsləyirəm. Mən Farizdən razıyam. Əminəm ki, o da məndən razıdır. Belə. Nəysə, Farizlə belə də Hüseyn arasında bir kontrast var. Ona görə Farizlə biraz durumum daha fərqlidir bu mövzuda. Hüseyn də belə də Hüseynlə təmizlik, çirkinlik söhbəti yoxdur. Hətta bəlkə də Hüseyn məndən daha belə əxlaqsız bir adamdır. Onu bilmirəm. Belə. Deyəsən bilmək də istəmirəm. Belə şeylər adam deməz. Ya da deyər, sadəcə yəni, fakultativ bir şey yoxdur dərimizdə. Nəysə, belə. Novruz gəlib, xoş gəlib. Bizim evə bir dənə xoş gəlib.
Yo, bizim evə də xoş gəlir. Görmüsünüz, toyuq mu yox, cücə, xoruz banlayır, qaqqıldayır. Biraz seminarlar vermişəm, onlardan danışım, hadi biraz ürəyim açılsın. Bir üstə bir bərabərdir virus, bir də yaşasın yaşamaq. Yaşasın yaşamaq adlı seminarım məncə bir belə necə deyərlər, mükəmməllik oyuncağı idi, bir mükəmməllik birləşməsi idi, bir mükəmməlliyin necə deyək, evi idi. O qədər o prezentasiya gözəl idi ki, o qədər belə bal tök yala idi ki, mən onu kaş o qrupa verməyəydim. O danışdığım adamlar var. Onlardan o qrupdan o qədər nifrət elədim. Sözü orada yaxşı adamlar təbii ki var. Bəlkə də 90% yaxşı idi. Amma o yaxşı adamların içində belə bir qrup vardı, elə bir pox idi onlar. Sıçmışlar ora. Hətta onlara söz də dedim. Dedim mən istəyirsiniz çıxın bayıra. Orada oturmuşlar, söhbət edirlər, mən danışanda dedim, durun siz çıxın bayıra. Özü də ən qabaqda oturmuşdu bir qız, o ağ saruçka deyirəm, ağ köynəkli qız. Allah səni bəlalı versin. Sənə Allah bəla versin. Bir dəfə götürüb mənə fırladırdın, bir dəfə başımı mənə fırladırdın. Bir dəfə anar müəllimə baxırdın, bir dəfə mənə baxırdın. Mən heç nə başa düşmədim sənin işindən. Allah səni bəlalı versin. Göt baş. Belə. Neyse, bu kanalda bu qədər söyüş olmamalı, amma oldu deyildi. Belə. Ona görə biraz seminarımın o hissəsindən, yaşasın yaşamaqdan narazıyam. O daha gözəl bir qrupa verilməlidir. Daha gözəl bir auditoriya olmalıdır qabağımda. Çünki o ona layiq idi. Həqiqətən o qədər gözəl idi. Mən onu o qədər yaxşı danışacaqdım. Danışmağıma da mən bəyəndim öz danışmağımı, amma o qədər yaxşı danışa bilmədim. Çünki inanılmaz bir daxili əsəb keçirdirdim orada. Mənim əlimdə olsa, mən mühacirə bəllimə olsaydım, o ikisini tutub bir-birinə qarışdırardım belə, homogenat eləyərdim, tullayardım həyata. Nəysə, bu bir tərəfə. Sonra bir üstə bir bərabərdir virus hissəsinə gəlsək, bir üstə bir bərabərdir virus çox çətin, qəliz, kifayət qədər başa düşülməsi, anlaşılması, mənimsənilməsi çətinliklərlə dolu bir slayd idi. Onu başa düşməyə əməlli, beyin işlətmək lazım idi. Mən düşünürəm ki, Firidun onu başa düşdü, Kamran onu başa düşdü, bu mənə bəsdir elə. Sadəcə kaş daha necə deyirlər, yaxşı olaydı belə. Əslində bölüşmək istədiyim burada bir şey də var, bir nüans da var bu səs daxilində. O nüansı bilmirəm bölüşməliyim ya yox. Çünki düşünürəm ki, o adam haçasa bu səsə qulaq asacaq. Onun xətrinə dəymək istəmirəm. Məncə o adam özü bilir mən bu dəqiqə nə deyəcəyəm. Mən əzizim sənə bir söz demək istəyirəm. Mən səni çox istəyirəm. Bir dost kimi də çox istəyirəm, bir başqa cürdə də çox istəyirəm. Sən biraz ağlayıb başına yığ. Mən belə bir tövsiyə sənə edirəm. Biraz addımlarına diqqət elə. Xəstə şeylər çox edirsən son vaxtlar. Bilmirəm niyə elə eləyirsən sən. Deyirəm də ağlayıb başına yığ sən biraz. Belə. Şimdi neyse belə. Öz sağlamlığım necədir? Öz sağlamlığım yaxşıdır. Dərim tökülürdü, tökülmür. Mədəmdə problem var idi. Ortaya çıxdı ki, dəhşət belə qanlı xoradır. Yaxşı deyildi. Pis deyirəm. İnşallah belə davam eləyər. Daha ölmək istəmirəm. Qalan yerdə. Mən vəbşə sizə bir şey deyim. Mən öz həyatımı özüm idarə eləməyi sevən adamam. Mən düşünürəm, mənim ölümüm də öz əlimdən olmalıdır. Mən o qədər idarəçi bir insanam ki, öz həyatımda. Mənim həyatım tək mənim əlimdədir. Xoşum gəlməz mənim həyatımın hər hansısa bir hissəsi məndən asılı olmadan bitsin. Amin öldü, 20 yaş vardı, Amin öldü nəyəsə görə. Xoş gəlmir nəsə, Amin özünü öldürdü, xoş gəlir. Çünki Amin onu başlatmışdı, Amin onu idarə eləmişdi, Amin onu davam elətdirmişdi. Sistem elə Aminin əlində idi, sistemə Amin də son qoydu. Bu xoş olacaq mənim üçün. Yoxsa bilmirəm. Yenə qoca yaşda deyirəm cəhənnəmə. Bu yaşda natural baxımdan ölmək biraz I don't know. Bilmirəm. Belə. Qəliz bir səs. Qəliz bir səsin qəliz motivləri. Belə. Bir də səsin sonunda təşəkkürlər silsiləsi eləyəcəyəm. Ya da eləmək istəyirəm, bilmirəm.
Hadi biraz təşəkkür edeyim sizə sonra. Bu arada təşəkkür edirəm adamların çoxu bunu dinləməyəcək, amma təşəkkür edirəm. Birincisi Səbinə xanıma təşəkkür edirəm. İstər mənim immunologiya mühazirə müəllimim, istərsə də zoologiya müəllimim, zoologiya laboratoriya müəllimim, keçmiş zoologiya laboratoriya müəllimim. İkisindən də Allah razı olsun. Köməkliyiniz oldu mənə. Son vaxtlar belə deyim. Təşəkkür eləmək istəyirəm. Sonra Firidun Allah səndən razı olsun. Usta belə şəxsi də sənə uzun bir şey yazmışdım. Hələ ondan da uzun demişdim yazmaq istəyirəm. Həqiqətən yazmaq istəyirdim. Sadəcə o qədər yazdım. Mən sənə təşəkkür edirəm. Farizə təşəkkür eləmək istəyirəm. Sağ olsun. Fariz. Bibimə təşəkkür eləmək istəyirəm. Şəmistana. Şəmistan sağ ol. Hələ əlavə mənim ailə problemlərim də oldu. Biraz bir hissəsini Farizə danışmışdım. Nəsə o ailə problemlərinin həllində də mənə kömək elədi Bibi. Burada bir mötərizə açım. İbrahim, Allah səni bəlalı versin. Bu mötərizəni bağlayaq. Sonra bunları deyəndən sonra nədən danışmaq olar? Belə də heç bir şey. Özünüzə yaxşı baxın. Arada bir rahat, arada bir də narahat olun. Sağ olun, alivederci.